gruplarımıza, qeydiyyatlar davam edir. Maraqlanırsınızsa, ofisimizin nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Başlayan ilk gün sualdan. Yanma zamanı 75 gram su alınıb və deyilir ki, H1-2 izotopu sayı verilib ki, A-1, A ədədi linol turşusundakı metil qrupunun neçə faizini təşkil edir. İndi A-nı necə tapacaq? İlk öncə gəlin buradan baxalım. Belə bir cədvəldir. Asitlen etilen etandır və deyilir ki, qarşığın kütləsi 120 gramdır. Aha, və qarşığın tam yanmasından karbon qazı alınıb. Bir karbon qazı 4 moldur, bunun tərkibində karbon 13 izotopu. Digər karbon qazı isə 5 moldur, bunun tərkibində isə 12 izotopu var. İlk öncə biz bilirdik ki, üzüm madənin tərkibində nə qədər karbon var idisə, yanmasına o qədər mol olaraq karbon qazı alınırdı. Tamam, 9 mol karbon qazı alınıb, amma burada izotoplar fərqli olduğuna görə artıq 4 vur 123-dən biz neyi yerik? Çıxarıq. Aha, qeyd edirik 123 minus 4 vur 13 bir izotopunun kütləsidir. Digəri isə 5 vur 12 kimi qeyd edə bilərikmi? Bu fərqin artıq biz 11 olduğunu bildik. Demək ki, 11 bizim nəyin kütləsi olacaq? Bu qarşığın tərkibindəki hidrogenin kütləsi olacaq. Amma bu hidrogendə izotopları fərqlidir. Belə ki, bir izotopu protium, biri isə deuterium deyilir. Aha, bunun üçün biz H1-1'in X qədər, H1-2'nin isə Y qədər olduğunu bilsək. Aha, demək ki, bizdə neyəcək? Bunlardan əmələ gələn su nə qədər olar? Demək ki, 18 X, digəri isə nə qədərdir? Aha, burada digəri isə olacaq bizdə 20 Y. Baxın, bu suyun kütləsinin 75 olduğunu bildik. Aha, hidrogenin isə kütlələri cəmlən isə biz buradan artıq, yəni 2x plus 4y-in neçə olduğunu bildik? 11 olduğunu bildikmi? Tamam, bu ikisini bir sistem təliyi kimi yazsaq. Aha, buradan biz ala bilərik. x bərabərdir 2.5, y bərabərdir 1.5. Yəni bizim artıq, deyək ki, hesablasaq, protium 2.5 mol, deuterium isə 1.5 mol oldu. Aha, indi bizdə baxırıq ki, bu deuterium izotopu 1.5-dirsə, əgər bunun kütləsi isə 2A qədərdirsə, demək bunun artıq 3 olduğunu bildik. Yəni, A-nın 3 olduğunu bildiksə, demək ki, A-1-ə bərabərdir. Daha doğrusu bizdə mol sayı olaraq 2Y-ə bərabər olduğuna görə 1.5 olduğunu bildik. İndi A-nı tapsaq. Burada, aha, A minus 1 bərabərdir 3. Buradan A-nın qiymətinin 4 olduğunu tapdıq. Demək ki, A 4-dür. Linol turşusundakı metilin qruplarının sayı isə 10-dur. Tamam, bu zaman biz nə deyilir? Deyilir ki, metilin qrupunun sayının neçə faizini təşkil edir? Yəni, bu 4 neçə faizini təşkil edir? 4 bölü 10 vur 100. Bu hissədən isə artıq 40% almış olacağıq. Baxalım növbəti sualımıza. Aha, növbəti sualda bizə